Banan gastrit və mədə qıcqırması olan insanlar üçün turşuluğu azaltmaq üçün ideal vasitədir. Lakin bağırsaq xəstəliyi, iltihabi problemi və xoranın kəskinləşmiş mərhələsində banan qəti olmaz. Bunu həkim dietoloq Tatiana Razumovskaya məlumat verib. Onun sözlərinə görə yaşıl, tam yetişməmiş bananda çoxlu natriy ola bilər, bu da sidik ifrazını artırır. Yetişmiş banan isə işlədici effekt verir. Ona görə mədə bağırsaq pozulması və kəskin mədə problemində banan yemək olmaz. O köp verir, deyə həkim qeyd edib. İmişli rayonunda ata oğlunu tüfəngin qundağı ilə vurub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, yanvarın 2-sində şəhər ərazisində yaşayan kişi evində xuliqanlıq zəminində oğlunun qol nahiyəsinə ov tüfənginin qundağı ilə xəsarət yetirib. Müvafiq sənədləri olmayan ov tüfəngi götürülüb. Faktla bağlı araşdırma aparılır.